Hacıqabıl rayonu Rəncbər kənd sakini 2-ci Qarabağ veteranı Ümidov Səfər bildirir ki, o 44 günlük vətən müharibəsində könüllü iştirak edib. Döyüşçümüz dövlət başçısı İlham Əliyevdən ona iş verilməsinə köməklik göstərilməsini xahiş edir. Daha ətraflı döyüşçümüz Səfərin özündən eşidək. Sizdən artıq dərəcədə xahiş edirəm, mənə köməklik edəsiniz. Mən sizdən artıq bir heç bir şey istəmirəm. Yəni biz burada gedirik. Bəzi orqanlarımıza yaxınlaşırıq, iş yoxdur. Bəzi maneçilərə yaxınlaşırıq, iş yoxdur. Yəni mən sizdən artıq dərəcədə xahiş edirəm, mənə köməklik edəsiniz. Yəni özüm işsizəm hal-hazırda. Yəni o maddədən də, yəni mən sizdən artıq dərəcədə bir iş istəyirəm. Qeyd edək ki, xəbərlə bağlı məlumat DİAAS saytında yer alıb. Diqqət, bu Qazilərin TV-sidir. Kanalımıza abunə olub və bəyənməyi unutmayın.